ATV xəbər izləyirsiniz. Əhali arasında elektron xidmətlərə maraq artmaqdadır. Əhalinin 262 min nəfəri məhz bu xidmətdən istifadə edərək daha rahat və asan şəkildə problemlərin həllinə nail ola biliblər. Elektron hökumət portalı yeni xidmətlər ilə öz fəaliyyətini genişləndirməyi də hədəf alıb. Ötən il ərzində elektron hökumət portalının xidmətlərindən 262 min vətəndaş istifadə edib. Ümumilikdə portalın təqdim etdiyi xidmətlərə isə 740 min müraciət daxil olub. Hazırda elektron hökumət portalı vasitəsilə 42 dövlət qurumu tərəfindən vətəndaşlara 281 elektron xidmət göstərilir. Bir sıra nazirliklər və qurumlar tərəfindən əhalinin tələb etdiyi və doğrudan da ehtiyacı olduğu xidmətlər təqdim olmaqdadır ki, bu da nəticə etibarilə xidmətlərdən istifadəni daha da artırır. Məsələn, mən qeyd etmək istərdim ki, ən çox xidmət göstərən nazirlik kimi Səhiyyə Nazirliyi. Bugün artıq elektron hökumət portalında Səhiyyə Nazirliyi tərəfindən 29 elektron xidmət təqdim olunur. 26 xidmət Rabitə İnformasiya Texnologiya Nazirliyi tərəfindən təqdim olunur. Hökumətin təqdim etdiyi elektron xidmətlərdən ən çox istifadə olunan isə Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinə məxsus xidmətdir. Belə ki, telefon nömrəsi üzrə axtarış xidmətinə vətəndaşlardan 50 minə yaxın müraciət daxil olub. Dövlət Sosial Müdafiə Fonduna məxsus xidmətlərdən də vətəndaşlar daha çox istifadə edir. Dövlət Sosial Müdafiə Fondu bugün istər elektron hökumət portalı, istərsə də fondun internet saytı vasitəsilə əhaliyə 21 elektron xidmət göstərir və elektron hökumət portalının statistikasına əsasən fondun əhaliyə göstərdiyi elektron xidmətlər ən çox istifadə olunan xidmətlərdir. Yer almış xidmətlərə baxsaq görərik ki, ilk 5 və 6 mövqeyini bu fondun təqdim etdiyi xidmətlər deməli tuturlar. Əhali onların pensiya kapitalının hesablanması, ümumiyyətlə onların deməli fond hesablarına yığılmış məbləğlərin dəqiqləşdirilməsi və bir sıra bu xidmətlərə maraqlanır və onlara mütəmadi olaraq nəzarət edilir. Elektron hökumət portalı yeni xidmətlərlə öz fəaliyyətini genişləndirməyi planlaşdırır. Yaxın vaxtlarda bu portal vasitəsilə Vergilər Nazirliyinin 40-a yaxın elektron xidmətindən istifadə etmək mümkün olacaq. Bundan əlavə Dövlət Sosial Müdafiə Fondu və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin bir neçə yeni xidməti elektron hökumət portalına inteqrasiya olunacaq. Səbuy Turan, Rəhman Məlikov, ATV Xəbər.